Ötən gün bir reportaj təqdim etdik. Binada partlayış olub və sakinlər mənzillərinə dair əllərindəki bələdiyyə sənədi ilə lazımı qurumlara üz tutsalar da bu sənəd heç nəyə yaramır cavabını eşidirlər və necə deyərlər, çöldə qalıblar. Evsiz, eşiksiz. Bələdiyyə sənədi ilə ev sahibi olan yaxud olduğunu düşünən ailələrin sayı o qədər çoxdur ki, onların aqibəti yalnız bu kimi hadisələr və sənədləşmələr zamanı ortaya çıxır. Bəs nə etməlidir bu insanlar? Bizə bələdiyyə sənədləri veriblər. Pulla veriblər. 400 manata, 300 manata, 200 manata hər kəsin kvadratına görə hesablayıblar. Mənim evim 400 manat olur. Deyir ki, bu sənədiniz sizin keçər. Deyirəm, bəs əgər keçərsiz idisə, bu sənədi bizə niyə vaxtında satırdınız? Deyirlər ki, o sayılmır. Bələdiyyə sənədi, mən də dedim, əgər bələdiyyəni saymırsınızsa, bələdiyyə niyə onda orada yəni oturub bağlayın bələdiyyəni. Hazırda Bakı və Abşeron ərazisində eyni problemdən 150 minə yaxın ailə əziyyət çəkir. Vaxtı ilə bələdiyyəyə pulunu ödüyüb torpaq alıb ev tikdirənlər indi nə mülkünü, nə də onun yerini özəlləşdirə bilir. Burada ev alandı. Sənəti var, öncə bələdiyyədən. Hamı da bələdiyyə sənəti? Ha, hamısı. Ümumiyyətlə, bu bələdiyyə sənətinin indiki vəziyyətdə bir əhəmiyyəti var, yoxsa yox, ondan çıxarış almaq? Hələ ki, bir əhəmiyyəti yoxdur da. Heç olub ki, o sənətlə harasa müraciət edir, hansısa qurumu? Hələ ki, bir şey yoxdur. Bələdiyyələr tərəfindən vətəndaşlara saxta sənədlər kütləvi şəkildə verilir. Hətta bəzən olub ki, eyni torpaq sahəsinə bir neçə vətəndaşa da sadəcə adlarını dəyişməklə torpaq sahəsi satılıb, saxta yollarını. Əslində isə bələdiyyələr yalnız öz sərəncamında olan torpaq sahələrini zavod fabriklər üçün və ya parkların salınması məqsədi ilə sata bilərdi. Özü də kimə gəldi yox, xüsusi hərrac yolu ilə. Və məhdəndaşlar bilməlidir ki, bu kimi sənədlərin ağ kağızdan heç bir fərqi yoxdur. Hətta bələdiyyələr sənəd verib, amma balans sahibi başqadır. Tutaq ki, hansısa dövlət qurumudur və ya dövlət mülkiyyətində olan torpaq sahəsidir. Yəni, belə hallarda var ki, bələdiyyələr tərəfindən verilib vətəndaşlara. Ən acınacaqlısı oradadır ki, bələdiyyə sərəncamları ilə rastlaşırıq ki, hətta orada bələdiyyə icra hakimiyyətində funksiyasını yerinə yetirərək vətəndaşa birbaşa fərdi ev tikintisinə dair orada öz qərarında yazır ki, fərdi ev tikintisini həyata keçirə bilər. Yəni, bu torpaq sahəsində heç bir layihə olmadı. Ekspert deyir ki, hazırda da bəzi bələdiyyələr bu qanunsuzluğu davam etdirir. Saxta yollarla əvvəlki tarixlərə, güya, yəni belə deyək də, 2006-cı ilə, 2005-ci ilə hətta, yəni vətəndaş gedir, məsəl üçün deyirəm, 2020-ci ildə vətəndaş müraciət edir ki, tutaq ki, hər hansı torpaq sahəsini əldə etmək istəyir. Ona təklif edirlər ki, gəl sənə köhnə tarixlə bir sənəd verək, baxsan həmin vətəndaşın bəlkə heç 18 yaşı tamam olmayıb. Belə hallar var. Bir sözlə, heç bir halda bələdiyyə sənədlərinə inanmaq olmaz. İnanıb hazırda əziyyət çəkənlər isə müvafiq sahə üzrə atılacaq addımların nəticəsini gözləməlidir. Gündüz Vaqifoğlu, Xəyyam Kərimli, ARB Xəbər.